başla bir sətir və sonra digərini gətir. Yağarsa üstümə lənət dualar adlı bir çətir. Çətinliyimsə bir zaman yerində çox addımlayan bu körpə kimsəsiz uşaq içimdə böyüdü kim və qorxaq oldu ilildən yox idi arxa yox dayaq. Bəlkə də tanrıdan sınaq çətindi zərbələr və çox çətin görünməz uzaqda. Neçə tamam qalıbdı yazılmamış boş varaqda. Deyirdilər dözsən amma yox dözərəm hələ də bir neçə il kör gözümlə gözləyərəm. Yüz neçinci xəyanətdə gözümə iynə batıracaqsa əgər leylim ilə bir gün üz-üzə gəlsə söyləyərəm. Çıxart öz əlinlə gözümə əgər nifrət artacaqsa boğazıma dirənmiş bıçaq kimidir. Bəzən istərim də bəzən amma çox köməksiz oldu dünya gözlərimdə. Çox dəyərsiz adamları gətirmişəm izlərimdə. Ürəyimə ton qalqalamış külü soğurub gözlərimdə. Satan ve çıx bu xaraba qalası mağaradan ki bil ki yoluna fillə yoxdur qadın içində məcradan ki əllər üzümə şillə çəkdi illər önümə sət dayandı kədərin üzümə küllə çəkdi janla dakla otda yandım olmasaydın olmazdı bu göyərçindi namələrdi bəlki yazmaq istəməzdim dəyişər aşiqana qəlbim heç kimə kömək istəməzdi mənzilim kirayələrlə xaraba sənlə qalan otaqlar əvəzi malikanə qəlbim araba gətir yıx sözləri çevirib aşağı geçsin hamısı sil nifrəti kiniki dur İçinə bağla unut payızı qəlb mağarası uçur yarasa son vidada son əl yazsın Bakıda elə bil amilə qız göz yaşıyla oxudu kağızı dayanıb belə ki xatirələr körfəsində birləşib xəyalla akvarel və rəngli fırça sürreyalla tündləşib bakalda doldu qanla kədər notlarımsa ölü realda kupelərində esterita adlı sənişi kədər notlarımsa ölü realda.